Bugün dekabrın 15-idir. Azərqaz İstehsalat Birliyinin Azəristilik Təhcizat Açıq Səhmdar Cəmiyyətinə borcunu ödəmək üçün verdiyi vaxt bitdi. Borc ödənilibmi və ya qurumlar nə etməyi düşünür? İndi təqdim edəcəyimiz sujetdə bundan yanaşı istilik almadığı halda abonentdən ödəniş tələb etməyin nə dərəcədə doğru olduğu araşdırılıb. Möhlət üçün verilən vaxt tamam oldu. Bəs verilən vədə əməl olundu mu? Söhbət Azəristilik Təhcizat Açıq Səhmdar Cəmiyyətinin Azərqaz İstehsalat Birliyinə olan külli miqdarda borcundan gedir. Artıq bir müddətdir ki, bu məsələ müzakirə olunur. Borc ödənmədiyi təqdirdə qazanxanalara mavi yanacağın verilməsi dayandırılacaq. Bu açıqlama isə istilikdən istifadə edən sakinlərin narahatlığına səbəb olub. Günün sonuna qədər istiliyin verilməsi dayandırılacaqmı? Hökumət məsələnin ciddiliyini nəzərə alaraq İstilik Təhsilat Açıq Səhmdar Cəmiyyətinə 12 milyon manat vəsait aid borcun ödənilməsi ilə bağlı. Hökumət, yenə deyirəm, vətəndaşları nəzər alban, digər, yəni məbləğin, borcun digər hissəsini də üzərinə götürür və beləliklə iki dövlət qurum arasında olan borc məsələsi belə görünür ki, bitmiş hesab olunur. Məsələnin bu cür həllinə sevinənlərlə yanaşı, hələ də bu bir ayda normal istiliyin verilməsini gözləyənlər də var. Noyabrın 15-i istilik mövsümündən start verilsə də, Azəristilik Təhcizat Açıq Səhmdar Cəmiyyətinin vəzifəsini yetərincə icra edə bilmədiyindən dolayı, bir ay ərzində bir çox vətəndaş istiliklə tam təchiz olunmadı. Bəzi vətəndaşlar isə istilikdən ümumiyyətlə məhrum oldu. Amma nə olsun, bir də gördüyü aylıq qəbzlər qapımızdadır deyən vətəndaşa borcun yazılması nə dərəcədə ədalətlidir? Hüquqi şəxslərin vətəndaşlar istehlakçılar arasında müqavilə bağlanmalıdır. Bu ay 10 gün, 5 gün istilik verilməlisə, istehlakçıya dəyən ziyan hansı formada ödəniləcəkdir? Yəni bu hallar müqavilədə öz əksini tapmalıdır. Tərəflər arasında mübahisə yaranacaqsa, istehlakçı hüququdur ki, məhkəmə müraciət eləsin. Vətəndaş istiliyi verən tərəfindən ona dəyən ziyanın ödənilməsini və eyni zamanda onun qanunsuz hərəkətlərin nəticəsində dəymiş ziyanın və mənəvi hətta kompensasiyanın ödənilməsini belə məhkəmə qaydasında tələb edə bilər. Azəristilik Təchizat Açıq Səhmdar Cəmiyyətindən də bildirildi ki, qazanxanaların işləmədiyi günlər hesablanır, ona uyğun vətəndaşa borc yazılır. Belə aydın olur ki, vətəndaşlar onlara göstərilən xidmətə uyğun ödəniş etməlidirlər. Şəlalə Ağaşirunova, Ruhiyyə Balakişiyeva, ATV Xəbər.